Dövlət Təhlükəsizlik Xidmətinin xüsusi əməliyyat qrupu iyulun 10-da Gəncə şəhərindəki olaylarında iştirak etməkdə şübhəli bilinən daha bir nəfər öldürülüb. Bu barədə virtualaz.org-a öz mənbələrinə məlumat daxil olub. Öldürülən şəxs Səmədov Fuad Tofiqoğludur. DDX-nın xüsusi əməliyyat qrupu tərəfindən keçirilmiş əməliyyat tədbirləri zamanı Fuad Səmədovun Samux şəhərində gizləndiyi yer müəyyən edilib. Bildirilir ki, saxlanılarkən o silahlı müqavimət göstərib və cavab atəşi ilə məhv edilib. Verilən məlumatlara görə hadisə yerində Fuad Səmədovun üzərindən Makarov tipli tapança aşkar edilib.